da canımızdan bezmiş yapıyız. Bizim memurlar canımızı boğazımıza yiyor. Biz sesimizi çıkardan kim apar verirler mahkemeye? Apar verirler prokurora. Biz, kim de bizim sözümüzü eşitir? Kanalımıza müraciət edən Ağdam rayon sakini Səxavət İbayev bildirir ki, vətən müharibəsi zamanı düşmən mərmiləri onun evinə ziyan vurub və baxış keçirilən zaman dəymiş ziyan düzgün olaraq qeyd edilməyib. Vətəndaş məcburiyyətdən hazırda başqa yerdə müvəqqəti olaraq məskunlaşdığını da əlavə edir. Şikayətçi kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyevə müraciət edərək evə yenidən baxış keçirilməsini və ona yardım edilməsini xahiş edir. Vətən müharibəsi zamanı atılan mərmi evimi və əşyalarımı yarasız hala salıb. Komissiya, ayrılan komissiya gəlib, hamısın səhv yazıb, yarımçıq yazıb. Bu yarımçıq işlərə də Ağdam rayon fond prokuroru Valeh müəllim, Valeh Məmmədov, Ağdam icra hakimiyyətinin mavini Xəqani Nəzərov qol çəkib. Mən Xəqani müəllimə müraciət elədim ki, mənim evimə iki pəncərə bir taxta yazıblar evin böyrünə. Bunlara baxıb, bilmirsən, mənim evimdə olmuşsan, qol çəkmirsən. Bunu təsdiq eləmirsən. Dillənmir. Ağdam rayonunda bizi məmurlar təmiz bezdirib. Ağdam rayonunda heç bir müraciəti nəzərə almırlar. Çünki Ağdam rayonunda məmur öz başınalığı gedir. Cənab Prezident, mənim evimi yarımçıq yazıblarsa, Valeh Məmmədovun, Xəqani Nəzərovun maddi marağı nə idi ki, mənim evimə qol çəkirlər? Cənab Prezident, mən hal-hazırda başqa yerdə yaşayıram, çöllərdə qalmışam. Sizdən xahiş edirəm. Göstəriş verəsiniz Ağdam məmurlarına, bu öz başınalığın yığışçısından, mənim evimi düzəltsinlər, mənim əşyalarımı alsınlar, versinlər. Dönə-dönə sizdən xahiş edirəm.